Avtobus müxalifəti nə deyirlər? Əzizim, avtobusa minib Ağdama getməyə. Və ondan sonra yarandı da o ifadə. Məsələn, mən avtobusa minərəm, Zəngəzura görə avtobusu marşruta da minib gedərəm. Sabah mən Şuşaya gedəsi olsam, hər şeyim, mən vətən torpağıma gedirəm. Düzdür ya, yox. Və orada avtobusa minib nə ilə getməliydi? Skeytlə getməliydi, velosipedlə getməliydi. Biz məntiqsiz, biz bəsit, heç bir argumentə sökənməyən filan. Ya qədər, sinifiniz yazarlıqdır da, siz niyə siyasətə qarşısınız? Zaten bəlli bir yerdən sonra çaşırsınız da, o siyasi şeyi tutamıyorsunuz. Nəsə, belə şey, yəni, Tural, çox, ona gəl. Nəsə, belə şey, yəni... Saatlarla vaxtımız var burada, yəni... Yox, sadəcə bizim verişimizin vaxtı, bir saatdir, bir saatdir. Yəni, demokratiyədə hürmətlə yanaşırsan da, hə? Bəli. İndi deyirsən ki, Tural cəmiyyəti aldadıb səs alacaq, hə? Yox, heç. Yox, heç.